بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، والصلاة والسلام على رسولنا محمد وعلى آله وصحبه أجمعين، أما بعد، السلام عليكم ورحمة الله وبركاته. وعليكم السلام ورحمة الله وبركاته. إن شاء الله إمام أحمد ابن حنبل رحمه الله أصول السنة adlı رسالتنا başlayacağız. إلى سفيت من أمسك سنيل burada demiştim ki yəni alınsa, imkan olsa, yəni bu kitaba başlamaq lazımdır. Və bu risalə yəni usulü sünnə İmam Əhməd ibn Həmbəl rahimehullahdan səhi sənədlə və bir neçə sənədlə nəql olunmuş əqidə risaləsidir. Yəni İmam Əhməd rahimehullah bu risalədə əhl-i sünnənin əqidə əsaslarından danışır. Bu nə deməkdir? Bu o deməkdir ki, əhl-i sünnədə Peyğəmbər sallallahu aleyhi və səlləmin hədislərini özündə ehtiva edən mənbələr olduğu kimi Buxari, Müslim, Abu Davud, Tirmizi, İbn-i Məcə, Nəsai və s. kitablar həmçinin əhl-i sünnənin fikrini özündə ehtiva edən mənbələr olduğu kimi və ya məsələn sahabə və tabiinlərin fətvalarını özündə ehtiva edən mənbələr olduğu kimi, məsələn İbn Əbi Şeybənin, Abdurrazzaq Əs-Sənaninin müsənnəfləri kimi, o cümlədən də Əhl-i Sünnənin əqidə və mənhəc əsaslarını özündə ehtiva edən mənbə əsərlər var. Mənbə. Daha sonra yazılmış kitablar demirik. Çünki daha sonra yazılmış kitablar Quran, sünnə dəlilləri üzərində və həmin mənbələrə əsasən yazılır. Və İmam Əhməd rahimehullahın bu usulü sünnə risaləsi əhl-i sünnənin əqidə əsaslarını özündə ehtiva edən həmin o mənbə risalələrdəndir. Və təxmini 50-yə yaxın qaydanı özündə ehtiva edir. Və Hənbəli alimlərindən Əbu Ya'la rahimehullah deyir ki: "Ləu ruhilə ilə sin fi tələbihə ləkənə qalilə." Əgər bu risaləni tələb etmək üçün, bu risaləni öyrənmək üçün Çinə səfər edilsə belə az olardı. Yəni o qədər dəyərli risalələrdəndir. Və təbii ki, burada bu əlimdəki risalə müəyyən təliqatlar, qısa şərhlər nədir? Yəni, mətnin özü təxmini 10 səhifəyə yaxındır. İmam Əhməd Rahimullah, yəni 10 səhifədə Əhl-i Sünnənin əqidə əsaslarını toplayıb. Və İmam Əhməd barədə danışmaq istəmirəm. Ən azından yəni bu məclis üçün yəni ehtiyac görmürəm. Əhl-i sünnənin imamlarından birisidir və hətta öz zamanında Əhl-i sünnənin əqidəsini müdafiə babında elə əziyyətlərə və fitnələrə məruz qalmışdı ki, İmam Əhmədin zamanında və İmam Əhmədin vəfatından sonra bidət əhlinin imamlarından kimsə tövbə etsəydi, məsələn, çıxardı minbərə və ya cəmaatın önünə deyərdi ki, mən bu vaxtacan dediklərimdən, bu vaxtacan ehtiqat etdiklərimdən tövbə edirəm və qayıdıram İmam Əhmədin əqidəsinə. Yəni, İmam Əhmədin əqidəsi və ya İmam Əhmədin varlığı, İmam Əhmədin adı bir növ əhl-i sünnəni təmsil edirdi. Və bir kəs deyəndə ki, mən qayıdıram İmam Əhmədin əqidəsinə, o şəxs olaraq, fərd olaraq İmam Əhmədi qəsd etmirdi. O qəsd edirdi Əhl-i Sünnə və Cəmanın əqidəsini. Və həmçinin şərhi də çalışacam, çox uzatmayım və ola bilsin bu dəstə bir və ya bir neçə qayda götürəcək inşallah. İmam Rahim Allah deyir ki, usulü sünnəti indənə bizdə sünnətin üsulu budur ki, iki nöqtə. Və bundan sonra başlayır
o sünnənin üsullarını bir-bir zikr etməyə. Və təbii ki, İmam Əhməd Rahimallah deyəndə ki, usulü sünnəti indənə, yəni bizdə sünnətin üsulu, sünnətin üsulu, yəni əqidənin üsulu, yəni dinin üsulu. Çünki sünnət kəlməsi bir çox mənalar verir. Məsələn, Peyğəmbər sallallahu aleyhi və səlləmə isnad edilən qövül, yəni Allah Rasulunun sözü və ya Allah Rasulunun feyli və ya təqriri, bunlar hamısı nədir? Sünnədir. Və ya Peyğəmbər sallallahu aleyhi və səlləmin əxlaqi və həmçinin fitri, zahiri, xilqəti və ya əxlaqi keyfiyyətləri, bunlar hamısı nədir? Sünnədir. Deməli, biz sünnə deyəndə, sünnə bu mənanı verir. Yəni, Peyğəmbər sallallahu aleyhi və səlləmin sünnəti deyəndə və ya ümumiyyətlə sünnət deyəndə və ya deyəndə ki, sünnədə belə gəlir. Nəzərdə tuturuq ki, yəni, Allah Rasulu bunu deyib və Allah Rasulu bunu edib. Allah Rasulunun sünnətində belə gəlib. Həmçinin sünnə deyəndə və təbii ki, bu mənada sünnə, alimlər daha çox istifadə edirlər. Məsələn, Quran və sünnə. Quran, yəni Allahın kəlamı, sünnə, Peyğəmbər sallallahu aleyhi və səlləmin kəlamı və ya əməlləri və ya təqriri, yəni eşidib, görüb, inkar eləmədiyi şeylər. Onlar da sünnə sayılır. Həmçinin sünnə deyəndə fəqihlərin istilahında sünnə deyəndə, yəni fərzin müqabilində olan, yəni müstəhəb mənasında. Məsələn, deyilir ki, filan şey fərzdir, filan şey fərz deyil, sünnədir. Sünnədir, burada yəni qəsd olunur ki, yəni fərz deyil, müstəhəbdir. Etsən, savabdır, tərk etsən, günah deyil. Bu da sünnə mənalarındandır. Yəni, bir var deyirsən Quran və sünnə, bir var deyirsən fərz və sünnə. Həmçinin sünnənin mənalarından biri, yəni bidətin müqabilində olan sünnə. Məsələn, deyirsən ki, filan əməl sünnədir. Və ya deyirsən, filan əməl sünnə deyil. Nədir? Yəni, bidətdir. Deməli, biz gördük ki, sünnə kəlməsinin islahi mənada, şəri mənada bir çox mənaları var. Baxır, sən onu harda, necə istifadə edirsən. Və lakin burada İmam Əhməd deyəndə ki, usulü sünnə, sünnənin, sünnətin üsulu, burada bayaq dediyi mənalar qəsd olunmur. Burada dördüncü başqa mənadır. O da nədir? Yəni, əqidə. Və ya daha şamil mənada götürsək, yəni din. Yəni, usulü sünnə, yəni sünnənin üsulu, yəni əqidənin üsulu. Üsul da bizim dildə, yəni ərəbcə asıl və usul. Usul əslin cəmidir. Mə yubnə aleyhi qeyruhu. Yəni, o şeydir ki, onun üzərinə başqa şeylər bina edilir. Məsələn, ağacın kökü. O ağacın gövdəsinin və ya ağacın özünün nə idi? Üsuludur. Və ya binanın təməli. O təməl nədir? Həmin binanın üsuludur. Və İmam Əhməd rahimallah deyəndə ki, usulü sünnə, yəni, əqidənin üsulu burada məna odur ki, yəni, əqidənin təməlini təşkil edən qaydalar. Yəni, burada usul qavaid mənasındadır. Qaydalar mənasındadır. Və ona görə, yəni, İmam Əhməd rahimahullah risaləyə belə başlayır. Usulü sünnə. Və buna görə də bu risalənin adı belə qalıb. Usulü sünnə. Sünnənin əqidənin əsasları, dayaqları. Və bu kəlmə, bu önəmlidir. Yəni, bunu bilmək, yəni, burada lətif, incə faydalar var. Ona görə biraz uzadıram. Yəni, əqidəyə sünnə adını vermək, çünki burada İmam Əhməd əqidəyə demədi, məsələn, usulül-i'tiqad.
etiqadın, əqidənin əsasları. Dedi, usulü sünnə. Bu termin, yəni bu istilah, yəni əqidəyə sünnə adını vermək və ya sünnə kəlməsini əqidə mənasında istifadə etmək, bu xüsusən hicrətin 3-cü əsrində yayılmış bir istilahdır. Məsələn, bugün hətta hal-hazırki zamanda bu çox istifadə olunmur. Adətən iman, etiqad deyilir. Deyəndə, məsələn, sənin etiqadın nədir? Və sənin inancının əsasları nədir? Belə istifadə olunur. Və lakin hicrətin 3-cü əsrində, hicri 3-cü əsrdə etiqad sözü sünnə sözü ilə əvəzlənmişdi və belə istifadə olunurdu. Nə üçün? Bidət əhlinin zuhur etdiyinə görə. Amma ondan qabaq və ya elə hicri 3-cü əsrdə və ya ondan sonra əqidə kəlməsi başqa kəlmələrlə əvəz edilib və başqa kəlmələr istifadə ediblər, əqidə mənasını verib. Məsələn, İmam Abu Hanifə rahimahullaha nisbət edilən Fiqhul Əkbar kitabını götürək. Fiqhul Əkbar. Fiqhul Əkbar nədir? Böyük fiqh. Və bugünkü anlamda biz fiqh deyəndə nəyi nəzərdə tuturuq? Yəni, əməli ibadətlər. Məsələn, deyirik ki, etiqadi məsələlər, düzdür? Bir də deyəndə ki, fiqhi məsələlər deyəndə nəyi nəzərdə tuturuq? Yəni, əməl nə? Bağlı olan ibadətlər. Məsələn, namaz, dəstəmaz, qusul, təyəmmüm, oruc, zəkat, ticarət, həc, qurbanlıq və s. və ilaxır. Bunlar fiqhi məsələlərdir. Fikir ver, Abu Hanifə rahimahullah nisbət edilən bu kitab, nisbət edilən ona görə deyirəm ki, həmin kitabın Abu Hanifə rahimahullaha nisbət edilməsində ixtilaf var. Yəni, nisbətinin səhi olub-olmamasında ixtilaf var. Yəni, həqiqətən də bu Abu Hanifəyə bu kitabın nisbəti səhih deyə yox, bunda ixtilaf var. Alə kulli hal, həmin kitabın, həmin risalənin adı Fiqhul Əkbardır. Böyük fiqh və risalə əqidə məsələlərindən danışır. Yəni, risalədə fiqhi məsələ yoxdur. Deməli, Abu Hanifənin zamanında, Abu Hanifə neçənci ildə doğulub, hicri 80-da və vəfat edib 150-də, İmam Şafinin doğulduğu ildə. Deməli, o vaxt, o dövrdə və ixtilaf da Abu Hanifə rahimallah sahabələrdən kimsə görüb ya yox. Çünki elə bir zamanda yaşayıb ki, o zamanda sahabələr həyatda idi, bəzi sahabələr var idi. Allahu ələm. O dövrdə əqidəyə fiqhul əkbər deyilirdi. İndiki anlamdakı fiqhə fiqhul əsxar deyilirdi, yəni kiçik fiqh. Və elə bir vaxt olub ki, məsələn, əqidəyə şəriət deyilib. Məsələn, İmam Əcurrinin Kitab-ı Şəriə, şəriət kitabı. Yəni, Kitab-ı Əqidə, əqidə kitabı. Çünki kitab əqidə məsələlərindən danışır. Və bu cür əqidə bir çox, yəni əqidə bir çox kəlmələrlə əvəz edilib. Və ən məhşuru, xüsusən də hicri 3-cü əsrdə ən yayğın olanı sünnə kəlməsi olub. O da bayaq dediyim, bidətlər və bidət əhli çoxaldığına görə əhlüsünnə başlayıb əqidə sözünü sünnə sözü ilə əvəzləndirməyə. Və bunda da qəsdləri bidət əhlinə rədd olub. Və demək istəyiblər ki, əqidə din sünnənin üzərində qurulandı. Ondan başqası bidətdir. Ona görə fikir ver, o zaman, o dövrdə yəni yazılan və o dövrdə nəql olunan kitablara, məsələn, İmam Əhmədin bu risaləsi, usulü sünnə, sünnənin əsasları, yəni əqidənin əsasları və ya elə İmam Əhmədin öz oğlu Abdullah ibnə Əhmədin kitabı, kitab-ı sünnə, yəni kitab-ül-iqtiqat, əqidə məsələlərdir. Və ya, məsələn, İmam Tabarnin kitabı Sarihus Sünnə
Və ya Abu Bakr Əl-Xəllalin Kitab-ı Sünnə və İmam Bərbəharinin Şərh-ı Sünnə və bu qəbildə olan kitablar. Və təbii ki, burada sünnə deyəndə məna, yəni ehtiqat.